Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Yeni bir həyət evi təqdim edirik. Həyət evi Xırdalan şəhərində yerləşir, Kupçalıdır. Girişdə sağda. Belə bir santar qovşaq var. Qiymət çox münasib bir qiymətdir. Burada belə bir mətbəxi var. Burada isə belə bir qonaq otağı var. Kötağa düzəlmə bir həyət evidir. Kötağa düzəlmə. Qiymət cəmi 37.500 manata satışa çıxıbdır. Kupçalıdır, yenə təşkil edirəm. Xırdalan şəhərində yerləşir. Çox gözəl bir yerdə, məktəbə, dayanacağa yaxın bir yerdə yerləşir. Bugünə bu qədər, sağ olun.